Haradasın? Ne səsküydü orada? Hələ bunlar da var. Həyat olur deyə səndə. Nədir bunlar belə? Bunlar o qabracaqlardır da şeydən aldı. Bu kasaların ikisini açdım buradan, bunlar da qalıb. Neçə vaxt qalıb orada elə qutudum. Sağ olun. Nə qədər şey almışsam, heç bunları görmüşsün. Bax, bax, görən qəşəng. Aa, demək ki, bunların hərəsindən neçə dənə imiş, ha? Altı aldım da. Mən elə bildim ki, dedilər yoxdur. Nə gözəl. Süper. Sağ ol, sağ ol. İnternet gedir, gəlir. Niyə? Nə deyim? Slabı siqnalı yazır, tez-tez. Niyə? Yoxdur. Geçək, var. Aha, demək. Bu kızın xırda mırda cezdi. O nədir elə xırda xırda balaca balaca? Bunlar 6 dənə olmalıdır. Hər kəsə salamla. Baxaq görək. Bax, mənim həyat yoldaşım mənə belə qab-qacaqlar alıb. Üstün başında bütün batır. O nədir elə? Baxın, ay, nə qəşəng. Bu, bunların qabları. Bunları dedim, çıxardaq ki. Qeyrərdir. O, bir sərə aç, baxaq nədir. Amma biraz balacaları da var idi axı. O, elə çırpmıyor, qırılar. Nə qəşəng. Deyən, kəsa neçədən oldu? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12 dənə. Ha da 6, 6. 12 dənə. 6, 6-dır. Bunlar da 6, 6-dır. Qəşəng. Süper. Biz də sizi sevirik. Allah sizi qorusun. Axşam-axşam gəlmişik sizlə görüşəm. Görək nə edirik. Çox qəşəngdir, hamı bəyənib, çox gözəldir. Şeyi də var, onu çıxardıram onu, gözləyin. Uy da, nə qədər şey var orada. Aç, baxaq görək nə var. Sən elə burada dur, ona gəl. Çayını soyuddu, nə? Çayını soyuddu. İndi sizə final mətbəx yağları ilə dadlı bir şey. Göstərim. Burada bir dənə də bu var, burada da şeydir. Burada belləsidir. Baxın, aa, da biraz balaca. Deyim belə. Maraqlıdırlar, hə? Çox qəşəng. Qəşəng idi ama, hə? Çox qəşəngdir, hə? Onlardan da 6-6 olur. Mənim həvəsində başqa, mənim işimə... Amma çox bəyəndim, mən bu kəsaları. Nə deyirlər, bəyənirlər, nə deyirlər? Ha, hamı, hamı. Bəyəndiniz mi? Sizi çox istəyirəm, mənim səni sevirəm, Rəhimə xanım, çox sağ olun. Mübarəkdir, şad günlərə işlədəsiniz, çox sağ olun. Təşəkkür edirik. Sizin balalarınızın toyunda. Amin, inşallah. İnşallah, hamımızın balaların toyunda, inşallah. Bu belədir. Bu da bunun burasıdır. Allah təki, xoş günlər. Nə qəşəngdirlər, sağ olun. Çox sevdim. Var ya burada hələ. Nə danışırsan? Oy, bundan da böyüyü var da. Yəni, bu neçədən nə qədər balalıyır elə bir ucdan. Ben görüm, ha. Aa, biraz balaca, biraz ondan böyük. Bu biraz böyük. Yaxşıdır da. Bak, böyüdü, bu balacadır ondan biraz. Bu da ondan da balacadır. Ben görüm, bundan da balacası çıxacaq görəsən. Zahar, orada nə qədər klök var? Mənim yadımdan çıxı böyük. Bunlar neçə vaxt sənin maşında fırlanır. Nə yaxşı yadıma düşdü. Ben görüm, bu nədir? Yenə də bu da lap balacasıdır, ben görüm. O, yəqin bunun tayıdır, yoxsa? Hansını? Yoxsa başqa şey? Bu, lap balacadır, bu belə şey, bu bir sənədir, bu elə bir ki, salfet qazı qoymaqdan ötürür. Salfetin, hə. Hə, salfet, bu, bundan tutardır. 100%. Bunlar nə tutardır? Nə qədər dəsti var bunun? Bunlar nə tutardır? Hə, balacaları hər şey tökmürlər, Naşarab, Cem, Abbas Cəbiyev yazır. İndi keçirik, bu, birisi məsələyə. Aha, ay Allah, hələ bunların hamısını açmaq var ya. Bəyən görüm, bax, nə var? Ayda, nə qəşəyindir. Gördün, nə var? Çox qəşəyindir. Gəl. Rəngi qəşəyindir, materialdır. Heç olmaz, bunları yuyub yığaram yerinə. Bunları heç açmayayım mən, hə? Belə qalsın. Hamısı onlandı, heç olmaz. Hamısı onlandı. Bu, altısı onlandı. Məndə sində ağ qablardır. Dərindir. Aa, bu onun qabıdır. Bu, dərindir. Bu, yəqin belə içinə qoymaq üçün. Nə, qəşək görsənir. O, elə dərinə bax. Mən özüm yığaram. Gəl, istəyirsən, işte mən öz qablarım olmuşam, belə qablar. Heç nəsiz. Yəni, hər şeyləri var, belə ağ qablar.
dəstər, nə bilim salfetka qabı, nə şərab qabı, çərəz üçün qablar, sonra da belə qablar, belə naxışlı qablar da var. Burada da ki, heç qazan buzandır. Çaydanlar, nəlbəkilər, sonra belə kəsalar. Çox sağ olun. Sizin də sağlığınıza qismət inşallah. Hələ əl əsası qalıbdır. Nə qalıb? Mənə açıq göstərin. Dayana, dayana. Ən əsas məsələ qalıb. Bu onların anasıdır. Necə anası? Bu analarıdır da. Çox qəşəngdirlər. Təsəvvür edin, bunda yemək yemək elə adama bir başqa zövq verər. Bunun soz qabı. Bu da belə. Bu nədir? Aaa! Nə qəşəngdir. Bu onların anasıdır. Padnos gedir, gəlir. Bağlayıram interneti. Niyə? Ha, onda da zəng gələcək sənə. Yox, gəlmədə bilər. Niyə gedir, gəlir ki? Çünki cəmaat bir xeyli düşdü. Yazdı Priyastanovlinə yazdı. Ay, sağ ol. Özüm internetim hələ qoşulmur axı. İndi qoşuldu artıq. Telefon da interneti zəif olur da. Bu hələ ki, ondan geçsin, lazım olsa keçək. Böyük bulut da, bəli, şişədəndir. Bu da şişədəndir. Donur. Qəşəngdir, çox mübarək. Ürəyim gedir qab qaşıq üçün. Məmmədova yazır. Yox, bunlar da altında olmalı idi. Yavaş. Belə bir dəst. Çək, asta-asta çək, düşər yerə. Evimiz yıxılar, heyifdir. Neçə vaxtı bunu almışsan, axır ki, maşını da alınan çıxardıq. Vaxt tapdıq, getirdi. Çox qəşəngdir, çox sağ ol. Çox sağ ol. Obrisləri sonra açarıq. Birazdan açarıq obrisləri. Olar. Ha? Birazdan açarıq. Hə, məncə də o 10 dəqiqəlik vaxtda açarıq. Çünki soyducuya qoymalıyıq. Mübarəkdir, Günka, super bayıldım. Mən bu başqabları lap bəyəndim. Eyvə bunları. Təmiz deyirlər, yuyacam bunları. Görürsünüz, hələ biraz. İnternet girsin də, açılır, bağlanır. Obrisi davada geçsəydim, məkəd ondan yaxşı tutacaqdım. Bilmirəm, da sən qoşulmuşsan. Gərə 5G-yə qoşulardım. 5G-yə qoşulmuşam. Ay, yəqin yaxşı tutmur da. Hə? Tutmur da, olur internet arada gedir, gəlir. Mən bunu daha bəyəndim. Çox qəşəngdir. Babu, bunun içinə qoymaq üçün soz nitsan. Şur, bundan qutardıq. Birazdan indi obrisləri eləyərik. Obrisləri birazdan açacaq, deyə oradadır. Hələ varımızdır. Gələr. Gələr. Tökülməz. Valla tökülər. Valla tökülər. Yömlə Qəşəngdir, bəyəndiniz? Əladır, indi keçək əsas məsələyə. Mən bəyəndim. Sən oradan bir yerdən dayansan, o tutacaq da qəşəngdir. Mən burada, mən elə yaxşı yerdən dayanmışam. Bu üzüyümü çıxardım icazənlə. Ver mənə. Bir qoyurum bura. Qoydum bura. Demək, nəyini yəcəyək, əziz tamaşaçılar? Birazdan hələ obrisi qabları da açacaq, biz nəyini yirik? Birazdan açırıq, çoxdur, çoxdur. Ərmədi. Ay, ərmədi nə? Vay, vay, yadımızdan çıxıb. Ağzımız qızışıb söhbət. Bəs, ay zavur, sənə mən nə deməyim? Onu bəs elə qoyarlar. Onu bir dənə yekə qaba qoymaq lazım idi. Çaynıqın üçünə bax. Çox sağ olun. Bütün çaynıqın içinə hamısı olur. Sağ ol, sağ ol, zavur, sağ ol. Mən çay içirdim, güya. Çox sağ ol. Bu qablara görə sənə keçirəm, bax, bu qablara görə sənə keçirəm, çünki hamı bəyəndi. Sən dedin ki, dağıt tökəmsini, dağıt tökəmsini. Sənə qurbandı, heç nə olmaz. Amma yağ az oldu da, biraz da kəsərsən, yaxşı. Yox, yox, bəsdir. Dəqiq. Hə, bəsdir, kəsərəm yəni, bir finalda qədərdim, kəsindir. Biraz da kəs. Mətbəq sanki bir həyat hazırlasın. Hamın ürəyə gedib, hamın ürəyə gedib, hə. Biraz bəsdir, o biraz çox olar. İndi yazırlar, Zaur əllərini yu. Onda mən gec oxudum. Mən gec oxudum. Fikrim qaldı çaydan da. Mən əlimi Kristalex-lə yuardım böyük məmuniyyətlə. Amma yenə də yumuram. Sonra yuaram onu. Ay, sağ ol. Neyini Maytun Zaliha xanım dağıldı da. Heç nə olmaz da. Canı sağ olsun. Canı sağ olsun. Götür dəsmalı da. Uşaqlar, özümə çay dəmin. Yaxşı keç olmasa bir stakan süzdümə, yoxsa yağı dağıt üstünə. Bəs onda aləm dəyidi bir-birinə belə əmrək. Qabı götür, onda əlavə eləyərsən, doğru. Aşaqdan götür, gəl bura. Demək? Bir yumurtanı çıxıbacım bura. Nətərsiniz, nə var, nə yox, siz Allah bağışlayın. Yaxşısınız mı?
Birazdan obrisi qalır. Yazırlar maşallah, nə çox adam var. Doğrudan da axşam-axşam çox gəlir. Hə, maşallah olsundur. Bizim canımız belədir. Vatandan salam. Hə, Qulyev, tökdü yerə, neyniyim? Əşli canı sağ olsun. Deyinəcəm, özüm də əsəbləşəcəm. Hə, xoş şeylər danış. Kef eləyin, yaxşı olar inşallah. Onsuz da bu xalçamızın yuyulmaq vaxtıdır. Bir hava yaxşı olsaydı, xalçamızı yuyardıq. Gərək, atabırsan, Prestanovlina izlislav və signalı. Arada gedir, gəlir. Var, bunu niyə sorta keçəcəm? Var da qab, o qablardan. Niyə aşağıda götürmədin? Nədən? Onun yekəsindən götürmədin. Deyinirəm ki, bunun içində eləyəcəm də yüngül. Görün, Zaur nə hazırlayır. Bugün onun növbəsidir. Bugün mənim növbəsidir. Ötən dəfə mən hazırladım. Mən nə hazırladım ötən dəfə? Sən şey hazırlamışdın. Hə, o korjik. Korjik, məktəbdə yediyimiz korjik. Nə qədər adam saxrayın seləmişdi onu. Aman, gedər yerə. Çatladı. Qabın biri çatladı. Yox ya. Valla? Yox. Çat delədi. Yox. Ötəsən qayıtdı. Mən içindən çıxdı belə. Səhz, çak qələdi, elə bildim çatladı. Yo. Necə qalsın? Məncə onları düz. Ay, bunlar çıxmaz ya buradan. Bu işi daha çox hara çıxır? Durub orada. Hə, bilim. Hə, deyir, qoçaqlaşmışsınız yenə. Deyirəm, hə. Hə, mən də oxuyuram ki, qoy deyən onu kim yazmışdı? Səma, Əsma, bilirsiniz nə oxudum onu? Sən səsin niyə gedir? Səsim getdi. Bilirsiniz nə oxudum onu? Həm deyirsiniz ki, qoçaqlaşmışsınız. Mən boyadma salaram. Sənin könlündə. Bir oxudum, qucaqlaşmışsınız, başa düşmədim, sonra gördüm, yox, qucaqlaşmışsınız yazıb sən mayasına. Bunu belə elədi, bu vanilimizdir, hə? Hmm. Vanili də tökürəm içinə. Görün, nə hazırlayır. Bizim zavad bu. Görün, də qaqan nə qaracaq. Görün, qaqan nə qaracaq. Qaqan... Sən deyirsən, o çox özünü çəksən, hə, bu günə? Bu yadından çıxmayan çəkmək, hə? Elə bayaqda kamera belə tutub gəzirsən. Niyə? Xeyir ola? Yox, yox, səni çəkirəm. Hazırla sən şirniyyət, ləzzət görmək. Ey, geçəndilər, hə? Mənə maraqlı deyil o birisilər. Burada nəsə görürəm. Olar yaxınlaşım, Zaur. Yox. Nünü burada nəsə görürəm. Yaxşı. Qur yağı da tökün bunun içərisinə. Aha. Tökdük. Deməli, bir yumurta, bir stakan şəkər pudrası. Onu da eləyirsən ki, xəmir daha belə xüsusiyyə olsun da. Yəqin ki, bunun içində qaytararam birazdan. Allah sizi qorusun. Çox sağ olun. Deyir, Günay xanım, ardan alıbsınız qorjuq gülliyin. Gülliyin nədir? Başa düşmədim. Gülliyin nədir? Qorjuq gülliyin. O nədir? Gül vuranda, qorjuqı kəsən gülliyin. Aa, hə. Onu hansısa marketdən almışdım. Mənim tamaşaçılarımın dilini mən bilirəm. Ay, sağ ol. Qorjuq gülliyin. Sən fikrin getdi Almaniya, Fransiya. Hə. Qorjuq gülliyin, ədvoriyyə, tənotoriyyə. Ədvoriyyə. Günalın öpək yağı bol südlü bizlə bərabərdir, əzizlərim. Bərdədən salamlar. Əleyküm əsalam. Bax, bunu belə qatırıq. Buna heç bir qabartma tozu vurulmur. Siz qabartma çox istəyirəm. İstifadə olunmur. Bura final mətbəx yağıdır. Sonra... Gəncədən salamlar. Sağ olun. Günay xanım, açın da. İndi bizim vaxtımız olacaq. 5 dəqiqə. Bunu gəldi, qoyacam soyuducuya. Onda bunu açacaq görək, buralarda nələr var. Mənim özümə də maraqlıdır. İlk belə qabları açmaqdan bunlar çıxdı. Bunları göstərmişsiniz. Göstərim. Yox, bu buradan gedir buraya indi. Bunun içində bilinəndir. Bəli, heç kim yatmayıb, hamı canlıdadır. Saat neçədir ki, cəmaat olsun? Onlar yatır da, biz yatmırıq. Şəkidən salamlar, təzə qoşulmuşam. Bizim burada əskilərimiz, adımız vardır, hamı? Ayrıq mənsafət qalmaq. Final mətbəx yağları ilə hazırlayırıq. Qəşəng. Nə şərdilər? Nə var, nə yox? Kefiniz, əhvalınız. Sizi sevirik yazırlar. Biz də sizi sevirik. İrandan yazırlar. Cənubi Azərbaycan. Cənubi Azərbaycanımız. Var olasınız. Salamlar. İnşallah Təbrizin çox gözəl kurabiyəsi var. Dünyada ən məşhur kurabiyə bizim Azərbaycanımız olan, Təbrizimiz olan, əzəli-əzəli torpağımız olan Təbrizimizin çox gözəl kurabiyəsi var. Ona heç adla deyilir də, onu bilirsən də sən. Sevə-sevə izləyirik sizi. Çox sağ olun, təşəkkür edirik. Zaqatala'dan salamlar. Heç olmasa bunu oxuyun, Firdevs Xalid. Oxudum canı, oxudum.
Baxın, biz bugün final mətbəxi... Nə qədər mətbəx yağı istifadə elədin? 120 qram idi deyəsən. Hə, mən yavaş-yavaş resepti deyirəm, çünki çox qəşəngi alınacaq, sonra resepti soruşacaqsınız. Bir də inşallah qabların hamısını açaq, göstərək sizə. İndi açaq səhifədə videonun altına. Sevə-sevə izləyirik sizi, çox sağ olun. Maştağadan, Sulu-Sulu-Eli, pomnium vas, Vətbatandan salamlar. İnternet məni əsəbləşdirir, istəyirəm Wi-Fi bağlayam. Yazın, baş üstə indi yazacağım. Gördüyünüz kimi final mətbəx yağlarından istifadə elədi zəhər. Yumuşak bir xəmir olmalıdır bu. Yup yumuşak bir xəmir olmalıdır. Görsən, özün internetinlə də tutun, ha? Wi-Fi-ya qoşuldum təzdən. Biraz un lazımdır. Donur, donsa da ama indi bunları açacaq. Az qalır. Mən burada nəsə görürüm, qəşən bir şey. Bunu açmaq mənə maraqlıdır. Qablarımız qəşəngdir, çox gözəldir. Məncə bəyəndilər, hamı yazır ki, çox qəşəngdir, sağlıqla istifadə eləyəsiniz. Allah sizi ayırmasın, NQ-Q-Zone, çox sağ olun. Fatmaya bağlarından salam, çox sağ olun, Allah razı olsun. Mərdəkəmdən salam. Ağdaşa salam deyin də, Zaur, sən də Ağdaşa salam. Ağdaşa burdan salamlarımız, gözəl-gözəl Ağdaşa. Ay olacaq, bu vaxtlarda olur cəmat. Deyirlər haradasız. Evdə. Axı, yazıqlar bir dəfə bu mətbəxdə görürlər, bizi bir dəfə bu mətbəximizdə görürlər, ona görə deyirlər. Bizim iki mətbəximiz var, bilməyənlərə deyək. Bu qablar da neçə vaxtı avtomobilin dalındadır. Üç. Maşallah, hə. Maşallah. Demək ki, bax, bu qablar neçə vaxtı almışıq, hər gün çəkilişdəyik, hər gün çəkilişdəyik, avtomobilin dalında qalmışdı. Nəhayət bugün çıxartdıq, amma hamısını açmamışıq da, biləsiz. İndi bunlar hələ qalıb, indi onları da açacaq birazdan. Görəcəksiniz onları da. Yəqin ki, maraqlıdır. Bax, belə bir xəmirə mənə gəlir. Xəmirini mən buradan götürdüm, sən. Sən çox qəşəng qoymuşam onu ora, görsən mi qəşəngdir? Sevirəm, bu silikon üzərində yaymaq üçün. Yəni, bu xəmirlər daha çox, tərkibində yağ olan daha çox xəmirləri heç vaxt çox yoğurmaq lazım deyil. O, baba, belə təxminən, belə plastilin kimi belə bir xəmir əmələ gəlməlidir. Çox qəşəng xəmir oldu, bəli. Belə bir xəmir əmələ gəlir. Bunu qəşəng sonra... Mən də deyir, tvaroqlu piroq pişirdim indi, əllərinizə sağlıq. Oğuzdan salamlar olsun, el oğluna. Çox sağ olun, təşəkkür edirəm, sağ olun. Türkiyədən salam, sizi çox sevirin, Nailə 87, Allah qorusun sizi, çox sağ olun. Lənkərandan salamlar. Pinvin klok deyə orada ikinci şqafda götür, aşağıda. Sonra nəyimiz var? Bir də bizim belə şokoladlarımız var. Bu da bizə lazım olacaq. Şokolad olmasa, belə kişmişlə istifadə edə bilərsiniz. Kişmişlə varımızdır. Bir də şokolad. Mən necə çay istəyirdim, yağ elədim zəhərləm. Yağ oldu, bəlkə onu boşaldım, təzindən doldurum qoyacaqsın. Onu da elə gedir də, belədir. Ayaqdan belə olur. Çərdəni boşaldım, yaxalayım, təzdən donduracaq. Buzdanan tez donduracaq onu. Soyducu yerinə qoy. Mənim səsim ilə başlı bax deyim. 10 dəqiqə soyducuda olacaq. Telefonu qoyun bura bir. 10 dəqiqə. Onu qoyun. Da qoyun. Çayını qı boşaldıram. Düşər. Yox, çayını qı eləyərik də. Sən mən eləyərəm də. Çaydan qoymaq istəyirəm. Sən tut, mən eləyərəm də. Çayını yumaq istəyirdim ki, yağlı qalmasın da. Göy çaydan salamlar. Axşama kimi iş yorulmursunuz. Bəs-bəs insan nəyəsə... Çay istəyirəm də, nəyə? Yox, çay indi hazır olacaq, tez hazır olunan şirniyyatı. Mən bundan çay içmək istəyirəm. 10 dəqiqəlik qoyduq soyducuya. Burada da şeylərimiz var, nə bax? Qoy, bunları çox bəyəndim mən, çox qəşəngdilər. Gətir, baxın onlara. Burada yayacaqsan, nəsə lazım olacaq. Belə yiyin ki, qoy üstü çirkilənməsin. Bu nədir? Kofi qabıdır. Bu taxta ilə olan kofi qabıdır, belə. Belə bir şeydir. Nəlbəkisi taxtadandır, üstü də belədir. Sən gəl öz telefondan o birisi canlıya gir, ginən. Elə şey olmur, oh, buy. Sən də lapça elədin. Amerika kəşf elədin, elə şey olur. Niyə olmur? Olmur. Geçenkide. Açırsan. Olmuşan, bak. Ne yazılıb üstünde? Bu ədviyyat qabıdır. Qaşıqları da var yəqin ki.
Mən çəkirəm, sən düz ki, qoy başlar gicəllənməsin, rahat baxsınlar. Mən deyir, bu çarşqan əlbəkini sevdim, sağlığınıza qismət. Hə, çox qəşəngdir, çox sağ olun. Sınmadı? Hələ bir mənə bax. Ay, bayıldım yazırlar, Məmmədov. O nədir, baxın, dən, üzdən, üzdən göstər sonra. Ay, nə qəşəngdir. Bax, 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 bax. Çox qəşəngdir. Bunların hərəsindən 2-2 aldım belə, belə. 2 şey olsun, bir qiymətləri də hələ qalsın da 27 aldım. Sanki toxunma, bilmirəm, yorğan ədiyalar olur, belə. Bizdə var bunlardan, ona oxşayır. Bu da başqa rəng. İstilik verdi bu bəməlli başda, ona görə xoşuma gəldi. Bunu da elə kofi üçün də istifadə eləmək olar. Çay üçün də istifadə eləmək olar. Qəşəngdir. Sonra bu rəngindən də xoşum gəldi. Çoxdur, elə çantamız çoxdur. Zaur bir ucudan açır. Biz xəmirə baxmadıq, çansı dəqiqədə qoyduq. 30-10 dəqiqə qalmalıdır da, soyuducu. 3-4 dəqiqə, 3 dəqiqə olar da, 2 dəqiqə olar da. 2 dəqiqə olar, 30-da qoymuş. Ayda, bu eynən bizim belə ədiyalımız var. Bizim ədiyalımızın rəngindədir, eynən. Çox qəşəngdir, hə? Ürəndə bu rəngdir. Rəngdə rəng almışıq. Biri də belə, bir rəngdə. Qəşəngdir, hə? Toxunma, vəzinli. Eynən, elə bir ki, nəlbəki də toxunmadı. Bu da toxunmadı. Bu bayaq ilk açdığımız qablardır. A, sən yoruldun da əyilib durmaqdan. Çərbərisini də götürmüşəm belə. Qəşəng. Süper. Deyir, gəlirəm sizə qonaq olarla çay içim. Gəlin, Nuri də qalın. Gəlin, qonağımız olun, qurbandır sizə. Baxın, nə qəşəng. Bir də var hələ. Nə? Maraqlıdır. Alıb yormuşam hamısını. Oğulsan, oğul, səndən var. Çox qəşəngdir. Biri də belədir çəhrayı. Aa, elə bilirəm bunun deyir sənin rəngi var. Bunun rəngi var. Biri boz, biri çəhrayı. Sinə əzbalar zadda. Bir dənə çevirim, donur, bəlkə donmaz. Qayna, dayanı donmaz. Deyə bax belə. İnterneti ona görə əvvəldən normal seçib başlamaq lazım. Normal seçmişim də. Anı, çıx, girir, çıxır internetim. Çox qəşəngdir. Ham bəyəndi. Sağ olsun, Eldar dayı da yıldı, səs də batdı. Ha? Eldar dayı yıldı, səs də baxdı. O niyə yıldı ki, mənim? Mən nə bilim? Eldar dayı, sən niyə mənim yıldırsan, qardaş? O nədir, bəs zaur? Bu, bunlardır, bu son üstünə qoymaqdan ötürü. Ha, nə geçin, zeytunla sirkə üçün. Baxın bir dənə ona yaxından. Səs getdi deyil, hə? Yazırlar, getdi, amma indi qayıdacaq, elə olurum işə də. Biri sirkə üçün, biri də duru yağ üçün. Merhaba. Bu da sandıqlarımız. Bunların içində nəsə qoymaq olur da, belə-belə. Gəldi yazırlar səs, deyirəm də. Zəng gələndə səs itir, bir müddət deyil, sonra təzdən gəlir. Bu sandıqları mən sevmişdim. Çox qəşəngdilər. İçinə nə istəyirsiniz, yığa bilərsiniz. Mətbəxtə qoysaq, salfet filan da yığmaq olar. Bilmirəm, nə istəsəz yığmaq olar, hər şey yığmaq olar. Baxın, biraz böyük. Bu biraz böyük. Da, lap böyük. Bu da belə. Qəşəngdir. Sonra nəyiniz qalır? Bu da, bunlar. Ha, bunlar əsas məsələ.
O neydi? O neydi sen o? Aa, ne geçemdiler. Bunlar ben en sevdiğim şeylerdi. Yani hoşladığım şeylerdi da. Bu bela. Sıfır. Bu bela. Bu da bela. Çok teşekkürler. Beğendiniz. Önce güzel. Ben götüreyim. Onları bulursun. Onu da koşu kafa istersen. Oraya koyma. Orada sabahsız kalacak. Bunun yeri burada. Ay, ha? Sen. Necadi? Geçin. Onun yeri orada olsun. Önce maralı görsen de. Ha? De buralar dağınıktı hele. Biş düş eliydi. Bir səliqəyə salacaq. Getirik bu birisi məsələyə. Aa, bitmədi maşallah. Çıxaramışa da az qalıbdı. Mən bunları ilə çıxarana görə... Bir də bu da beləsidir. Mənim həvəsimə baxdı ya. Deyirəm, camar mənim həvəsimə ürəyim gedir də yerdə belə şeylərlə. Çapa düşsən. Əlbəttə. Süper. Bax, bu da belə şeylərdir. Şuna ne istesez yığa bilirsiniz, belə ağzını açdınız, bankalar. Hamısı çok geçeydi, can sağlığıyla istifadə edersiniz. Çok sağ olun, Milagros 93. Qoy, onu da çekeyim yaxından, hə, qoy oraya çekerim. Onun yerini artık bir de buradır. Üzləri götürək buradan. Yazıqları niye qovdu? Yo, bunları dekor için qoymuşduk, artık bunlar lazımlı şeyler olmalıdır. Bu da, bu da bunların yeri olsun. Ha? You make my heart smile. Tu, Zaur, sənə aiddir. Mənim ürəyimi güldürürsən. Mənim... Çox sağ olun, güneş şıxıva. Sən bunlar yadından çıxmışdı deyəsən, ha? Heç mən bunları görmüşdüm ki, sən mənə gizlin almışdım bunları, orada görmüşdüm. Mən bir dənə görmüşdüm, bax bunun bir tayını, bax bunun bir tayını. Bir də bunların hərəsindən bir dənə görmüşdüm, elə bildim ki, qalmayıb, az qalıb. Sonra məlum oldu ki, hamısından var imiş. Onu da beğendim. Çok geçeydi. Bu ise tabi başka bir hengamedir. Oyda, bu laf yekedi. Bu görsənəndir. Bura doldu artık. Məncə yuxarı da koymaq olar. Onun taxçası var. Onun da öz taxçası var. Şeyleri tutuyor. Bunun taxçası laf geçenkdir. Deməli, bu qabları neçə vaxtı almışıq, fırlanır maşının dalında. Nəhayət bugün. Ora yerləşməz, Zavr. Onu da ortaya qoy. Ay, sağ ol. Əslində, bunlar da bura yığmaq olar. Yox, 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 yox. Ora boyum çatmayacaq mənim. Orada daha qəşəng. Vallahi yox, Zavr. Elə orada qəşəng idi. Bura başqa şey qalarıq. Qəşəngdilər. İnan artıq insanı izləyir. Gör, hələ internet normal olsaydı nə qədər insanı izləyirdi. İnternet... Ey... Donur ya, tez-tez. Donur, açılır da sonra. Əs-salam, belə. Sonra bura başqa şeylər. Görsən, bura boş qaldı. Yo, yuxarı elə də yaxşı görünmədi. Niyə? Nə bilim, o lazımlı şeylərdir. Aşağıda qəşəng görsənirdi. Qınarını da bura qoyduk. Hə. Biri yuxarıda qalsın, o yekə. O bağlılar qırağda qəşəng görsənirdi. Ay, sağ ol. Ay, sağ ol. Bu, geçindi. Sandıqları bura qoya bilərik, belə. Olar. Rənginə də düşdü. Necədir? Maraqlı görsən. Belə. Geçindi. Məncə xəmiri götür soyuducudan. Da sonra göstərərik. Gəl xəmiri götür. O da qalsın, birazdan baxarıq ona. A, bu da var ki, bunu da oraya yıqmaq olar da. Onu mən şkafa yığacam. Ha? Ha, deyə bura yığacam, yuxarı. Əslində şeyləri də oraya yığa bilərdin sən. Mən özüm sonra yığacam, sən narahat olma. Əsas odur ki, açdıq. Əsas odur, gəldi, çıxdı evə. Əsas odur, gəldi, çıxdı evə. Valla. Süper, çox bəyəniblər. Mən ən çox bəyəndiklərim bunlar oldu, sözüm düzü. Elə hamısını bəyəndim, amma... Əsas məsələ qalıb. Bunlar. Şirniyyatınız. Sandıqları sevdim, mən də çox sevdim. Elə ona görə bəyəndik aldıq. Onları məncə şkafa yığarıq, rəngli-rəngli görünsün. Çox qəşən idilər çünki. Baxın, sanki toxunma. Görünür, ha, buradan.
İndi yavaş yavaş onları yerləşdirdikcə. Hamısını yerləşdirəcək yerinə. Zaur, halaldı sənə. Çox gözəldi aldıqların. Maşallah, sağlığınıza qismət. Çox sağ olun. Məncə vaxtı, Zaur. 10-12 dəqiqə keçdi. Bəsdir, 10 dəqiqə kifayət. Final mətbəx ayaqlarım. Bir tərəfi yoxdur artıq. Çünki Zaur hər həftə 2-3 dənəsini alırıq. Və həm şirniyyatlar hazırlayırıq, həm dadlı yeməklər. Xəmirimiz də artıq hazırdır. Ancaq bəyəndim. Xeyir günlərdə stilist Kəmalə Quliyeva. Çox sağ olun Kəmalə xanım. Hər zaman xoş sözlər yazırsınız. Gətirsən, qoysan, bomboş qalır. Yox, əlində olan yerləri mən dəyişəcəm sonra. Lazım olduqca, istifadə elədikcə. Keçək işimizə, ondan sonra bir dənə də klokumuz qalıb, onu da açıq. Çox bərkiməyə də lazım deyil, biraz özünü tutdu bəsdir. Saat 7. Yavam. Resepti yazacağım əzizlərim. Daha yaxşı olur, mən biraz mətbəx yağından götürəcəm finalı. Bunu yağlamaq daha yaxşıdır, xəmiri. Ondansa yağlayın. O gün Elza xanımın anası da yığmışdı. Deyir ki, xəmir eləyəndə əlvizdə biraz yağ vurun. Onda yapışmayacaq. Elza Seyidcahan anası buradan salamlayırıq. Allah can sağlığı versin. Amma günah yox, bu dağılır. Bunu qoymaq lazım. Necə dağılır? Dağılır da. O, oxlovla eləmə. Bəlkə oxlovla... Yox, yox. Bəlkə ondan eləyim sənə. Biraz un tök. Yox, bu soymalıdır ya, çox soymalıdır. Axı, 10 dəqiqə olmalıdır resept üzrə. Hə? Məncə reseptlə elə olmalıdır. Bunu da çox bəyəndim, buna da bir yer tapmaq lazımdır. Buna da final, birinə final mətbəx yağı tökürük. Hələlik kəra qoyuram. Hələlik qoyun burada. Hələlik qoyun bura, bunların yanına sonra düzəldərəm. Məncə çox olacaq. Gəl bir sən neynəyək. Gəl bunu cürdən minu kimi eləməyək də. Necə istəyirsən elə formada elə də. Mən onun çarəsini bulacağım. Hazırlayır. İndi gələn dəfə mən hazırlayacağım sizin üçün. Final mətbəx ayaqları ilə. Qiyməti də qalıb burada. Qiymət. Bu yəqin 2 dənəsinin, yoxsa hədə 2 dənəsinin olardı. 2 dənə aranjı var idi qiyməti də. Qırmızı rəngdədir, bu yaşıl rəngdədir, bu da boz rəngdədir. Bəh. Qəşəng olacaq, ha? Deməli, bu şokoladları zaur gördüyünüz kimi qatdıq həmirə. Onu qəşəng yumruluyub, yumru-yumru. Delişlə Davud üçün piçeyni hazırlayacaq. Qəşəng olacaq. Bizim burada kağızımız var, palqamız. Var. Gərək bugün Zaur bizə nə hazırlayır? Bəs palqa haradadır? Gəl sən danış cəmatla, mən tapım sənin üçün. Orada deyil, şıxıftadır. Hə, gəl mənə. Nə tərsiniz? Nə müsibətim? Hə, bax belə əziz tamaşaçılar. Hə? Deyirəm, yaradırsan da. Allah saxlasın uşaqlarınızı, Günay xanım. Çox sağ olun. Əllərinizə sağlıq. Sayılır. Məncə yox deyə o bizə. Yox, nətər yox. Axırıncı dəfə mə almışdım, hə. Davud götürdü, oynatdı, bilmirəm hara atdı onu. Dəyəm, bir də aşağıya baxarım. Sən yox, sən danışmam, bura baxarım. Yox, Davud onu harası atdı. Doğrudan deyirsən, hə? Hə, oynatdı, açdı bütün belənçiyi. Mən də sonra onu yığdım. O atdı harası onu. Burayla qutardın sən məncə. Hə, burayla qutardın. Mən buranı səliqəyə salım. Biz yaxşıyıq, siz də yaxşı olun. Ağdamlılardan salam.
Qəşəng qablar almışıq. Əhvalımız yaxşıdır. Nəhayət ki qablarımız istifadə eləyəcəyik. Amma birinci yuyum gərək onları sonra. Mingəçevirdən salam, çox sağ olun. Bunu özünün içinə şey yağlayaram, bunu unuyaram, dayan bir dəqiqə. Unla dolanmışdır, bu problem olur. Unluya da bilərsiniz, yağlayara bu özdə elə bir şokoladdır ki, marketlərdən soruşa bilərsiniz. Bu şokoladlar, belə xəmirə qatırsınız. Ben bunu əslində başqa bir figur kimi eləyəcəydim də. Yəni balaca figur kimi eləyəcəydim. Amma olsun da, yumru. Figur kimi, nəsə? Çünki soyducuda çox saxlamaq lazımdır onun üçün xəmiri, ona görə də gec olur. Salamlar. Lökbatandan salam, bizdən də sizə salamlar. Bakılılara salam, aleykuma salam. Xeyir işlərdə işlədəsiniz, çox təşəkkür edirəm. Mənim səsim batıb, çox mübarək yazır Nuray. Miray Məmmədova, çox sağ olun. Qusardan salamlar, təşəkkür. Bax, belə dadlı, çox tez hazır olunan bir reseptdir. Əslində, hazırlamaq da çox asandır, sadəcə soyducuda saxlamaq lazım. Fikirləşdik ki, soyducuda çox saxlamayaq. Və ona bax belə şokoladlardır. Məncə çox dad verəcək ona. Özü də çox tez hazır olunur, 10-12 dəqiqə. Resepti söyləyəcəm sizə. Günay xanım yazıram, oxumadınız. Əziz Cəbrayılov. Bax, sözünüzü yazsaydınız, indi onu oxuyardım o cümləni yazana kimi. Qabları çox bəyəndik yazırlar, çox sağ olun. Xeyir işlərdə işlədin yazırlar, təşəkkür. Sağlıqla yazırlar, çox sağ olun. İmişlidən salamlar, çox sağ olun. Kurabiyədir, bəli, kurabiyədir. Şokoladlı kurabiyədir və içindəki şokoladlar da istiliyə davamlı olduğundan əriməyəcəklər. Ümumiyyətlə, final mətbəx yalları ilə hazırlanan şiriyyatlar çox dadlı olur. Öz ağlıma nətər gəldi, hel elədim bana. Amma çox da qəşəng alınır. Əllərinə sağlıq. Nətər gəldi, hel elədim da günahda. Günah məndən getdi. Əladır, qəşəngdir. Maraqlıdır, qəşəngdir. Resepti soruşanlar çoxdur. Resepti videonun altına qeyd eləyəcəm. Sonra bu qabları yığım yerinə. Deməli, anında qərar vermək başqa şeydir də. Bəs nə? Cərrahlar ki, məsələn, əməliyyata girirlər, sonra görürlər ki, xəstənin içində başqa şey baş verir, sıra az qərar verirlər. Bunu belə eləmək lazımdır. Əslində, o çox vacibdir, ha? Əlbəttə, anında qərar verə bilmək. Əlbəttə. Sizi çox sevirəm. Allah sizi qorusun, tək ki, bütün ailəsin kimi. Çox sağ olun. Peterdən salamlar. Çox gözəl ailələrimiz var Azərbaycanda. Zahur bəy, ən çox siz mətbəxtə olursunuz. Siz yəqin mənim pişirdiyimi görmürsünüz. Xanım, adınızı oxuya bilmədim. Yox. Bir dəfə mən hazırlayıram, bir dəfə Zahur hazırlayıram. Yox, yox. Mən mətbəxtə işləyəməyən adamam. Gör, kimə deyirəm? Sən çəkilişdə mən mətbəxtə görsənəm. Kimdirsə yəqin mən canlı yayımda da olanda izləməyib. Ola bilər. Gələn dəfə izləyərsiniz. Qısqancılar. Ola bilər. Yo, olur da, indi arada xanımlarda da olur belə qısqancılıqlar, başa düşüləndir, normaldır. Yəni, normal qəbul edirəm. Qabartma da vurmadıq, bu nəsər olacaq? Qəşəng. Onun tərkibində qabartma olmalı deyil. Qabartma olmalı da, hə? Yox. Çox da qəşəng, forması da çox qəşəng görünür. Və içərisindəki şokoladlar da əriməyən olduğundan. Amma çox dadlı şokoladlardır. Mən birinci dəfədir. Qəşəng idi. Mən birinci dəfədir. Mən də. Belə baxdım dadına, gördüm çox qəşəngdir. Asif bəy yazır, Asif Cəfərov. Siz ikiniz də bir-birinizə yaraşırsınız. Bu ikimizi birdən-birə çəkin biz gedən. Hanı mən görsəmirəm. Sağ buranın ışığı niyə yanmır? Niyə belə qaranlıq gəldi mənə? O tərəfin yəqin əmsin yandırmamış. Qoyayım yandırım. Buraları yox, yandırmamış. Ay, sağ olun. Deyirəm də yatdan çıxıb. Qaranlıq oldu. Buranı yandırdım. Çox gözəlsiz, çox sağ olun. Çox təşəkkür edirəm. Gözləriniz gözəldir. Bizim qablarımız məncə hamısından gözəldir. Amma soyuz nitsası vabşi müsibətdir. Hazır. Əla. 170 dərəcədə 10-12 dəqiqə, hə? 10-12 dəqiqə. Gör, 170-ə qoyursan sobanı. 170 dərəcədə, hə? Qoy, gəlirəm deyən, gəlim, sonra göstərəm. 170 dərəcədə, 170 dərəcədə. Hə? Kömək edeyim sənə. Əlin yanar, gələ bunu. Yox, yox, yanmaz, yanmaz. İşte olar, hə? Narat olun. Sonra çıxardan da eləyərsin. Gəl, buna qoydum. Əla, çox qəşəngdir. Sən nəyə oxşatdın bunu? Dilavərin bir xoşladığı alınma piçeni var, onu oxşadın. Təkə deyil, onun kimi çıxacaqdır. Hə, 2 şokoladdır. Neçə dəqiq olmalıdır?
18-28'de koyduk. Resepti soruşuram mı? Serkan 09 baş üstə. Resepti mi deyirsən? Hamısına deyəcək, narahat olma. Qəşəngdir ha, qəşəng çıxdı, maraqlıdır. Deyir maşallah sizə, sizdəki enerjini görəndə məndə həval ruhiyyə düzəlir. Hələ indi sizin üçün oxuyacaq, oynayacaq, bilmirəm. Sən indi belə oxumaq səsin var, baxı fəndə. Özüm oxuyacam sizin üçün. Bu gecə oxuyur. Vallahi elə mənələr var ki. Bax, Şəliyeva, mənim səsim öz-özündən oturdu. Deyim ki, xəstəyəm, yox. Bilmirəm, nədir belə. Deyim ki, bək qışqırıb eləmişəm nəsə, o da olmayıb. Nəsə, nədirsə. Bunu göstərir bax sizə. Qoy ikisini içinə qoyun da. Baxın, nə maraqlı görsənir. İkisi bir arada qəşək görsənir. Damar yana eləmir ki. Hə? Damar ki, da. Arada eləyir, amma belə normaldır, yaxşıdır. Sözün düzü biraz ona... Bax, belə də, belə də. Mən biraz qız bürcüyəm deyə, mən belə deyim də, hər şey mükəmməl. Mükəmməl sevirəm. Yəni, bir şey varsa, eləyirəmsə, onun ən mükəmməli olmalıdır. Biraz bu internet... Amma əslində bu yaxşı bir şey deyil. Ha, yaxşı şey deyil. İnsan özü pis olur. Yaxşı bir şey deyil. Özüm özümü yükləyirəm, özüm özümü hirslənirəm o zaman. Amma sadəcə elə deyiləm, sən bilirsən. Hadi, yaxşı ki elə deyilsin. Yaxşı ki elə deyilsin. Oldu, oldu. Olmadı, olmadı. Ay, Günay xanım, sizə Hacı Qabuldan aqromlu salamlar. Bizdən də sizə aqromlu salamlar. İnternet ki belə getdi, gəldi arada. Ona görə biraz şey oldum. İnternetdir, daha az internet sən bir telqə qurban. Oy. Bənə. Bənə. Şirniyyatlarımız hazırlanır. Dadım. Baxaq gerək. Məncə qəşəng olacaq. Məncə də qəşəng olacaq. 18-28-də qoymuşam. Necə deyirsən? Yerləşdirək deyirsən. Necə deyirsən, nə deyirsən? 18-28-də. Bizim bir dənə də çantamız var, onu da açaq. Hansı? Dedim, axı var. Yox, dedim bir dənə nəyimiz var. Ha, bir dənə şey qalışdı. Yadımda. İki dənə də, Günay. Qoy gözlə, gözlə. Gözlə, gözlə, qoy kadr sənə keçsin, gözlə, hə. Bir dənə budur. Aha. Elə podmes. Qəşəng. Bir dənə də budur. Qəşəng. Oy, yavaş. Asla. Süper. Çox qəşəng. Hı? Əfəlim. Bəyəndiniz? Qoy bunu da göstərim, hər şeyə göstərdik, qoy bunu da göstərim. Bizim sizdən gizlənişimiz yoxdur. Nə alırıqsa göstərdik sizə. Mən fikirləşirəm ki, bunları da açıq qormağın yeri lazımdır da bir dənə. Amma bu birisi tərəfə də yığmaq olar, yox? Ara. Deyir, yuxarı ora. Bax, oran bu yuxarı. Bu rəngi deyil, axı, bu ağdır belə. Ağdır, ağ dəstlərimizə də yığmaq olar. Bax, burada belə. Bu qabı mənə şey bağışlamışdı. Bunu kim bağışlamışdı mənə, ayalı? Nə? Bunu. Nə bilmə? Bunu deyəsən, Lala xanım bağışlamışdı. Bu əslində elə belə qab deyil, ha? Bunu buraxacam, yerə sınacaq, elə belə olur. Qəşən qabdı bu. Bu xüsusi qablaşdırmadaydı. Nəyə göstərim onu sizə. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Hoppa. Biraz da ağırdı. Bunu bilmirəm, hansısa ölkədən gətirmişdilər bizə. Deyən deyəcəm, hə, Taylanddan. Bunu Lala xanım gətirmişdi. Bu əllə çəkilib naxışları. Bunun naxışları əllə çəkilib, yəni bir-bir çəkilib də, yəni avtomatlaşdırılmış çəkilmə deyil. Mən çox bəyənirəm bunu. Qənd qabı kimi də gedir, konfetnitsa kimi də gedir. Qəşəngdir. Maraqlıdır, gözəldir. Bəyəndilər. Belə yıxılar, hə? Dəqiqəyə baxdıq, biz saat neçə idi biz bu yanda? 18-28-də qoymuşam. Belə yıxılar, hə? Əlbəttə, yıxıla bilər yəni. Hə? Sonra yığacam olar, dəymə işte. Pişənilərimiz artıq pişir. Az qalıb, Gürcistandan salamlar. Bir az uzaqdan çəkim ki, görünsün. Təxminən... Nə saatindən, ay günə? Sənin 22-57 nədir? 28 orayla qoymuşum. Adı 18-28-28. 6 dəqiqəmiz qaldı onda. Məncə hazır olsun. İçini yaxşı tutub. Doğrudan. Hə, orası çay litə qoyduq, bu çay litə. Obisi çaydan yuxarıdadır. Doğrudan. Hə. Oh, basit. İçi var.
Son saçlar. Ben geçen çay istirdim de. Dedim şimdi niyet hazır olsun çayla çay. Kap da kaldı burada. Geçen ama ha. Zar çok geçendi. Baba elle çekilmedi. Hansı? Değil bu. Ha, bu Lale Hanım Tayland'dan getirmişti bize. Səhv eləmirəmsə. Bu üçün aerobotada. El işidir. İn Tayland, hə. El işidir, əllə çəkilmə. Nigar Ans 10-14, çox sağ olun, Allah razı olsun. Deyir, bugünkü Wi-Fi-ni seç. Düzdürsüz, Əliyev, mən də tam razıyım. Wi-Fi nəsə, yəqin yağışı yağıb onlandır, yağışı yağıraq ona görə. Final mətbəx yalları ilə hazırlanan şirniyyatımız artıq... 5'di, 18-28'de konuşam, 18-35'di, 7 dakikası getdi. Məncə yuxarıya kaldırmamın vaxtıdır bunun. Kaldırma yuxarıda koyun. Gel bura. Gəldim. Çekirəm, sən çekirəm öyle, sən xəttəsin. Bəs nə? Kaldırırsan yuxarı. Oraya yaxınlaşanda internet edir, onu görə. Biraz orada dayanıram, köç olmasın, düşsün. Geçen çıkar. Çok geçenkti. Şokolatlar da içinde görünür. Çok böyle hafif, hırt bir piçeyin olmalıydı. İnşallah. İnşallah dilaver beğen. Sende de tam hazır variantını size göstereceğim. Odur ki, dikkatle izleyin. Sähfemizi, sähfemizde kalın. Bizi izleyin. Çok maraqlı videolarının karşınıza geleceği inşallah, inşallah. Ve eminim ki bizi izlemekte devam edeceksiniz. Bu videonu da beğenin, destekleyin, gönderin. Hazır variantını göstereceğim. Biraz da buraları səliqəyə salın. Final Mətbəx yallarına teşekkürümüzü bildiririk ki bizden beraber oldular. Size de minnettarıq ama işen kimi girəcəyik canlıya. Yaxşı, mütləq gözlüyün bizi. Birazdan canlıya giririk. Sağ olun. İzlediğiniz için teşekkür.